Salam, hörmətli və əziz izləyicilərimiz. Hikmət pəncərəsi verilişinin növbəti buraxılışında sizləri xoş gördük. Bugünün məlum olduğu kimi zəfər günlərini yaşayırıq hamımız. Bu zəfər günü münasibəti ilə hamınızı səmimi qəlbdən təbrik edirəm. İnşallah Cənab-ı Allah bizləri, bu milləti, bu xalqı, Azərbaycan dövlətini neçə belə zəfərlərə qovuşmağı nəsib eləsin. Və zəfərimiz daim olsun. Çünki zəfəri əldə etmək nə qədər çətindirsə, onu əldə saxlamaq da bir o qədər çətindir. Ümid edirəm ki, biz bu zəfərlə, bu zəfərin sərxoşluğuna qapılmayıb, davamlı şəkildə bu zəfərin hər zaman, hər daim əlimizdə ola bilməsi üçün və Azərbaycanın gələcəyini gözəl görə bilmək üçün əlimizdə olan bütün imkanları bir vətəndaş kimi xərcləməyə, bir vətəndaş kimi öz məsuliyyətimizin dərk etməyə, dərk edəcəyik. Və bu zəfəri sonraki nəsillərə böyük fəxir və fəxarət hissi ilə, qürurla ötürəcəyik. Bugünkü mövzumuz da elə məhz bu zəfəri doğuran əsas hadisə ilə bağlı olacaq. Mövzumuz müharibə əxlaqı və Qarabağ müharibəsinin cəmiyyətimizin mənəviyyatında oynadığı rolla bağlı olacaq. Qonağımız isə Azərbaycan Respublikası Milli Məclisinin üzvü, hörmətli Ceyhun Məmmədov. Ceyhun müəllim, müharibə baxdığın zaman çox şiddətli bir məsələdir, şiddətli bir hadisədir orada. Çünki şiddətlər var, savaş var. Amma müharibələrin şərtləndirən bəzi amillər var. Cəmiyyətləri, millətləri, dövlətləri müharibəyə sövq edən amillər var. Mən istəyərdim ki, ümumiyyətlə, çünki bizim bu verilişimiz YouTube-a yükləndiyi zaman bütün dünya haradasa izləyir. Azərbaycanı müharibəyə şərtləndirən əsas səbəblər üzərində qısaca biraz öz fikirlərinizi deyərdiniz. Mən də bütün Azərbaycan xalqını təbrik edirəm. Həqiqətən biz çox şanlı, şərəfli, qürur verici günlər yaşayırıq və hər birimiz səbirsizliklə Qarabağın işğaldan azad olunmasını gözləyirdik. Məlum olduğu kimi bizim torpaqlarımız 30 ilə yaxında işğal altında idi və düşmən davamlı olaraq təcavüz həyata keçirirdi, təxribatlar törədirdi. Burada bir neçə istiqamətdə biz davamlı təxribatların şahidi olurduq. Zaman-zaman müəyyən rayonlarımıza, kəndlərimizə hücumlar olurdu. Eyni zamanda da bizim oradakı mədəniyyət abidələrimiz, dini milli abidələrimiz davamlı olaraq dağıdılırdı. Biz bilirik ki, bütün dinlərdə məscid, sinagog, kilsə Allahın evi sayılır. Yəni, bura, indi biz İslamda xüsusilə məscidləri Allahın evi deyirik və bura bütün dinlərdə hörmət olunmalıdır və İslamda da bu xüsusi təsbit olunmuş məsələdir ki, digər dinlərə, onların ibadət ocaqlarına hörmətlə yanaşılmalıdır. Və bu, 30 ildə Azərbaycan çox çalışdı ki, sülh yolu ilə münaqişəni həll etsin. Biz həmişə sülhsevər, tolerant, multikultural bir xalq olmuşuq. Yəni, biz heç zaman müharibənin qatı tərəfdarı olmamışıq və 30 ilə yaxın səbr etdik və Azərbaycan xalqı bu mənada dünyanın ən səbirli xalqlarından biridir. Yəni, biz dəfələrlə Ermənistana ən maksimum güzəşlərə getdik, muxtariyyət verilməsi ilə bağlı, birgə yaşayış ilə bağlı. Amma təəssüf ki, Ermənistan bunların heç birini dəyərləndirmədi və davamlı olaraq Azərbaycana qarşı bu təxribatları törədirdi. Və sonuncu dəfədə sentyabrın 27-sində bu təxribat bir daha baş verdi və biz xatırlayırıq ki, bir müddət bundan əvvəl də Ermənistan siyasi rəhbərliyi demişdi ki, biz Azərbaycandan yeni torpaqlar götürəcəyik. İndi Ermənistanın dənizdən dənizə bir avanturist ideyası var, hamımız bilirik. Və bunu həyata keçirmək üçün də biz bütün addımlarımızı atacaq. Və Azərbaycan yenidən təcavüzə uğradı və biz bu təcavüzün qarşısını almaq üçün və bir dəfəli buna son qoymaq üçün öz torpaqlarımızın işğaldan azad olunmasına başladıq. Və onu da qeyd etmək lazımdır ki, burada da Azərbaycan xalqının böyüklüyü, mənəviyyatının kamilliyi, zənginliyini özünü göstərdi. Biz heç bir mülki əhalini hədəfə almadıq. Biz Ermənistanın etdikləri ilə Azərbaycanın etdikləri müqayisə edəndə çox bir aydın mənzərə bizim qarşımıza çıxır ki, məsələn, biz heç zaman ermənilərin Xocalıda bizə qarşı törətdiklərin
onlara karşı tör etmelik. Ne için? Çünkü biz insanlığa karşı değiliz. Bak siz fikir verin, Şuşa azad olunanda kütləvi şəkildə həm Şuşadan, həm Xankəndindən ermənilər gedirdilər. Bizim imkanımız var idi ki, çoxlu sayda ermənini qətlə yetirək. Biz bunu etmədik. Yəni biz yalnız hərbi hədəfləri vurduq. Gəncə, Bərdə, Tərtər uzun müddət raket ateşinə, mərmi ateşinə məruz qaldı. Biz buna da onların etdiyi kimi cavab vermədik. Və bu, həqiqətən şanlı bir tarixdir. Azərbaycanın o möhtəşəmliyini, böyüklüyünü bir daha göstərir ki, biz bu müddət ərzində, son yüzyıllar ərzində dəfələrlə ermənilərin təcavüzünə, soyqırımına məruz qalmışıq. Amma buna baxmayaraq, biz hər zaman öz humanistliyimizi, insanpərvərliyimizi qorumuşuq. İndi zaman-zaman biz müxtəlif tənqidlərlə də rastlaşmışıq. Amma bu son prosesdə onu göstərir ki, Azərbaycan xalqı düz yoldadır. Yəni bizim bugün fikir verirsinizsə, Azərbaycanda yaşayan bütün dinlərin nümayəndələri, bütün millətlərin nümayəndələri vahid mövqe nümayiş etdirdi. Bu nədən irəli gəlir? Bu ondan irəli gəlir ki, biz heç zaman özümüzlə onlar arasında bir ayrı seçkilik qoymadıq. Yəni biz hamıya eyni yanaşdıq. Yardım edən də Xristiyana da etdik, Yahudiyə də etdik, digər dinlərin nümayəndələrinə də etdik. Onlara hər zaman ən yüksək diqqət və qayğını göstərdi və bax, bu nümunədə də yəni Azərbaycan bu demək istiqamətdə işlərini qurdu və bugün biz çox xoşbəxtik ki, bizim torpaqlarımız işğaldan azad olunub və yaxın günlərdə də digər bir neçə rayonumuz azad olunacaq və burada bizim yəni möhtərəm prezidentimizin, Ali Baş Komandanımızın rolunu xüsusi qeyd etməli. İndi biz cəbhədəki prosesləri görürük. Cəbhədə müzəffər ordumuz, rəşadətli ordumuz qələbə çalır. Amma bunun arxa pərdəsi var ki, burada diplomatik sahədə çox böyük işlər görüldü. Azərbaycana dəfələrlə müdaxilələr olurdu ki, bu müharibə dayandırılsın. Ancaq buna baxmayaraq, Ali Baş Komandanın güclü iradəsi sayəsində biz irəliyə doğru getdik. Və Azərbaycanda, Cənab Prezident də qeyd etdi kimi, yeni bir reallıq yaranır. Artıq Azərbaycana dünyada hörmət daha da yüksəkdir, nüfusu günü-gündən artır. Çünki Azərbaycan həm də verdiyi sözləri də dəqiq, konkret yerinə yetirir. Hörmətli Ceyhun müəllim, müharibənin bir əxlaqı var. Bu əxlaq hüquqla o qədər əlaqəli məsələdir ki, çox təəssüf ki, bugün Azərbaycanın haqq müharibəsi apardığı, haqq savaşı apardığı bir dövrdə eyni zamanda müharibənin bütün hüquqlarına və əxlaqi prinsiplərinə riayət etdiyi bir dövrdə təəssüf ki, bir mənalı şəkildə Azərbaycana qarşı sanki bir aqressiya müşahidə olundu. Əlbəttə ki, cənab prezidentimiz Ali Baş Komandan öz dərin təfəkkürü ilə, siyasi şuuru ilə, ciddi tarix bilgisi ilə və hüquq bilgisi ilə onlara gözəl dərs verdi. Amma biz istəyərdik ki, Avropa cəmiyyəti ümumilikdə bu məsələlərdə bir az daha aydınlansın. Mən istəyərdim ki, müharibədən sonra, müharibədə qalib tərəfin əxlaq və hüquq prinsiplərini riayət eləyərək irəli sürmüş olduğu şərtlərlə bağlı Azərbaycan nümunəsində bunu bir balaca xülasə şəklində izləyicilərimizə çatdırasın. Bilirsiniz, biz bəli, biraz bundan əvvəl toxunduq. Məncə bu məsələ ilə bağlı biraz da keçmişə qayıtmalıyıq. Biraz bundan əvvəl qısa şəkildə toxunduğumuz. Və bugün Ermənistanın apardığı Azərbaycana qarşı təcavüz və bugün Azərbaycanda münasibət hansı formadadır? Biz biraz bundan əvvəl qeyd etdik. Yəni, ümumiyyətlə, Ermənistanın həyata keçirdiyi siyasətdə hansısa əxlaqdan danışmaq olmaz. Burada daha çox mənəviyyatsızlıq özünü büruzə verir. Bu necə özünü göstərir? Gecə saat 2-də Gəncəni vurmaq, insanla öz də yaşayış yerini vurmaq, Tərtərdə davamlı olaraq yaşayış yerlərini vurmaq, bu həm hərbi cinayətdir, həm də mənəviyyatsızlıqdır. Miski görülməmiş. Bəli, yəni bu bir mənalıdır və burada ikili standartlar da var, təəssüf ki, qeyd etməliyik. Başqa bir nümunə, bugün ermənilər bizim demək, məscidlərimizi dağıdırlar. Məsələn, İrəvanın özündə Sərdar məscidini
tamamıyla dağıdıblar. Ve orada yüzlerle bizim məscidleri, ziyaretkarları, qəbristanlıqları dağıdıblar. Dağlıq Qarabağda bunu ediblər, bir hissəsində heyvan saxlayırlar. Ama bugün Bakının mərkəzində biz erməni kilisəsini göz bəbəyimiz kimi qoruyuruq. Yəni, təmir olunubdur, yüksək səviyyədə. Orada erməni dilində ədəbiyyat saxlanılır, 5000'e yaxın təmir olunub, qorunur, mühafizə olunur. Orada elə kitablar var ki, öz Ermənistanın özündə də yoxdur. Amma Ermənistanda hansısa bir Azərbaycana ait kitabdan söhbət gedə bilməz. Ümumiyyətlə, ermənilər nəinki müsəlmanlar, elə xristiyanlara da qarşı dözümsüz münasibətləri ilə seçilirlər. Bildiyiniz kimi, Ermənistandakı kilisələrin, Alban kilisələrin bir hissəsini erməniləşdiriblər, hansı ki bunu edə biliblər və ora yamaq, demək, öz xaslarını vurublar, müəyyən qriqaryanlığın rəmzlərini vurublar və bu açıq aydın görsənir. Və edə bilmədiklərini də dağıdıblar. Bu yaxınlarda biz internetdə də bunu açıq şəkildə gördük. Eyni zamanda Ermənistanın öz əsirlərinə münasibəti, qətlə yetirilmiş əskərlərinə münasibət, bunlar bu xalqın, millətin hansı mənəviyyata sahib olduğunu açıq şəkildə göstərir. Cənab Prezident qeyd elədi, xatırlayırsınızsə, biz Hadrutda 2 yaşlı insanı öz himayəmizə götürmüşdük. Ermənilər onları tərk edib getmişdilər, yiyəsiz buraxmışdılar və gətirdik Azərbaycanda onları müalicə etdirdik və orada bir yaşlı kişini erməni tərəfi bizdən təhvil almadı. Və o Azərbaycanda sərhəddə dünyasını dəyişdi. Yəni bugün biz bu mənəviyyatı görürük. İnformasiya müharibəsində ancaq yalan məlumatlar, ancaq yalan təbliğat, buna dini don geyindirməyə çalışmaq, bu çox təhlükəli məqamdır ki, kilsəni özləri dağıtdılar və adını qoydular ki, ya bunu Azərbaycan vurub dağıdıbdır. Azərbaycan necə olur ki, Bakının mərkəzində kilsəni qoruyur, amma orada kilsəni dağıdır. Bu tamamilə absurd bir məsələdir. Əgər elə bir məsələ olsaydı, Bakının mərkəzindəki kilsəyə qarşı bu hörmətsizlik olunardı. Bu bizim əxlaqımızda, tərbiyəmizdə, mənəviyyatımızda yox olan bir məsələdir. Və bu, xalqın yəni, münasibətində yalan, dini don geyindirdilər, sonra milli don geyindirməyə çalışdılar ki, Türkiyə, Azərbaycan birləşib soyqırım törədir. Yəni, bu, hansısa bir onların müharibəsində mənəvi dəyərlərdən, əxlaq kriteriyasından biz söhbət aça bilmərik. Amma Azərbaycan nümunəsində isə biz görürük ki, hətta bizim hərbiçilərimiz erməni hərbiçilərini də vuranda çalışırlar ki, daha çox texnikanı zərərsizləşdirsinlər. Yəni, mülki əhaliyə, adi əskərlərə toxunmasınlar. Baxın, biz bu qədər rayon qaytardıq geri. İndi onların çoxunu özləri dağıtmışdılar. Amma bugün Şuşaya biz baxaq. Biz hərb tarixində görmüşük ki, işğaldan azad olunan şəhər dağıdılır. Müharibə olan şəhər dağıntıya məruz qalır. Amma biz bugün görürük ki, Şuşa abaddır və orada bütün bu məsələlər hamısı qorunubdur və ümumiyyətlə, şəhərə hansısa bir zərər vurulmayıb. Və burada Cənab Prezidentin özünün də xüsusi tapşırığı və göstərişi olmuşdur ki, biz maksimum mülki əhalini vurmaqdan uzaq olmalıyıq. Yəni, dəfələrlə bizim mülki əhali vurulsa da Azərbaycan bunu etmədi və bu bir daha, mən onu xüsusi vurğulamaq istəyirəm ki, bizim böyüklüyümüzü göstərdi ki, bugün yenə də o məsələyə gəlirik ki, Azərbaycan xalqının bu dəyərləri özünü açıq göstərir və bir də mən istəyərdim ki, Azərbaycanda Cənab Prezidentin rəhbərliyi ilə həyata keçirilən siyasətdə mənəviyyat prinsipinə toxunaq. Azərbaycan səmimidir, Cənab Prezidentin nümunəsində görürük, bizim dinimizdə müsəlmanlardan səmimiyyət tələb edir. Eyni zamanda verdiyi sözü yerinə yetirmək, Azərbaycan bugün hansı sözü veribsə, onu yerinə yetiribdir. Yardım etmək bu Azərbaycanda var. Yəni, Azərbaycan bütün o mənəvi dəyərləri hər zaman qoruyub. Hər zaman onun siyasətində səmimiyyət, onun siyasətində yardımlaşma, onun siyasətində verdiyi sözləri yerinə yetirmək. Və bu da, əlbəttə ki, dünyada çox yüksək qiymətləndirir. Ümumiyyətlə, siyasətdə bilirsiniz ki,
müxtəlif yanaşmalar olur. Bəzən ümumiyyətlə bir sıra hallarda daha çox qeyri-səmimiliyə üstünlük verilir. Amma Azərbaycan həyata keçirdiyi siyasətdə biz o səmimiyyəti görürük, qonşularla xoş münasibəti görürük, dəyərləri görürük və bu əxlaqi prinsiplərin qorunmasını görürük. Amma biz isə bunu Ermənistanın nümunəsində görmürük və bugün ümumiyyətlə o xalqlar, o dövlətlər ki, ayaqda qalacaq, güclü olacaq, gələcək inamla gedəcək, onların dəyərlər sistemi güclüdür. Yəni biz baxaq, Türkiyənin nümunəsində, bir sıra ölkələrin nümunəsində, burada elə bizim Qarabağ zəfərində də iki istiqamətdə iş getdi. Bir, mənəviyyat, yəni bizdəki o əzm, bizdəki o vətənpərvərlik, o vətən sevgisi, vətən eşqi olmasaydı, biz bu qədər uğur qazana bilməzdik. Yəni, bəzən texnikada olur, amma o ruh yoxdursa, o birlik yoxdursa, o mənəviyyat yoxdursa, mənəvi güc yoxdursa, bəzən o əldə olan texnikada yardım etdir. Amma Azərbaycanda biz bunun vəhdətini təşkil etmişdik. Yəni, həm maddi baxımdan, təminat baxımdan ən yüksək təminat var idi, həm də mənəviyyat baxımından da biz çox bir güclü idik. Yəni, düşmənin də üzərində zəfər çalmaqda bu mənəviyyat öz rolunu oynadı. Erməni tərəf könülsüz vuruşurdu. Azərbaycan isə öz ordusu ilə, indi xüsusilə son günlər Şuşa ilə bağlı biz çox maraqlı faktlar oxuyuruq ki, ermənilər özləri də deyir ki, mən izləyirəm, bəzən deyirlər ki, çox qəribədir. Atəş açırıq, yaralayırıq, durur ayağa, gəlir bizim üstümüzə. Çox qəribədir. Və ya yaralı əskərləri Şuşada bizim əskərlərimiz heç biri yarı yolda qoymadılar. Çiyinlərini alaraq, yuxarı qalxaraq son mənzilə kimi onları daşıdılar. Bu özü bir mənəviyyat nümunəsidir, əxlaq nümunəsidir. O baxımdan ki, qardaşlıq, yardımlaşma və bunun da kökündə duran məsələlərdən də biri bizim dinimizdir, milli mənəvi dəyərlərimizdir ki, biz oradan qidalanaraq bu cür bir davranışı nümayiş etdiririk. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Məkkədən Mədinəyə hicrət etdikdən sonra Mədinədəki qurmuş olduğu o kiçik İslam dövlətində tətbiq etmiş olduğu o Mədinə sözləşməsi və s. onun sanki tarixdə yenidən canlılıq qazandığını, şəhidlərimizin yenidən dirildiyini, Üzeyir Hacıbəyovların, Azərbaycanın böyük ziyalılarının, o mütəfəkkirlərinin bu xalq üçün, bu millət üçün qoymuş olduğu məfkurənin yenidən canlılıq qazandığını, ruh qazandığını gördüm. Və bir Azərbaycan vətəndaşı olaraq böyük bir qürur hissi keçirdim. Müharibəni şərtləndirən müəyyən amillər var. Siz də qeyd etdiniz, orada dəyərləri ön plana çəkdiniz. Çox haqlı olaraq məscidlərdə onların bizim məscidlərə münasibətini, ümumiyyətlə dəyərlərimizə münasibətini. Cəmən, biz bilirik ki, torpağın işğal edilməsi sadəcə ərazinin işğal edilməsi deyil bu minvalla baxdığımız zaman. Orada dəyərlərimiz işğal edilir, orada şərəfimiz, namusumuz, orada bir çox ülvi dəyərlərimiz, mənəviyyatımız işğal edilmiş olur, fikrimiz, məfkurəmiz işğal edilir. Azərbaycan ordusu, başda Ali Komandanımız Cənab İlhaməliyev olmaqla, Azərbaycan ordusu Azərbaycanın itirilmiş torpaqlarını deyil, itirilmiş o işğal altında olan şərəfini, işğal altında olan namusunu, işğal altında olan mənəviyyatını, dəyərlərini xilas elədi. Bu müharibəyə bu aspektdən baxdığımız zaman belə bir zəfər, yəni bu zəfəri bu aspektdən oxuduğumuz zaman siz bir millət məclisinin üzvü olaraq, həm də eyni zamanda ilahiyyatçı alimsiniz, bizim Azərbaycan vətəndaşlarına, bax elə gənclərə bundan sonra bu zəfərin dəyərlər müstəvisində əldə tutulub gələcəyə ötürülə bilməsi üçün nə tövsiyə edərdiniz? Siz burada bəli, çox gözəl vurğuladıq. Biz belə bir hədis var, Hubbul vətən minəl imən, yəni məşhur bir deyimdir, kəlamdır ki, siz o aspektə toxundunuz, mən istəyirəm oradan hərəkət edək ki, vətəni sevmək imandandır. Yəni dinimiz imanı birbaşa vətən sevgisi ilə bağlayır. Əgər vətən olmazsa, torpaq olmazsa, onda orada iman da olmayacaq. Çünki nə ibadət edə biləcək, nə məscid olacaq, nə orada öz imanımızı, etiqadımızı ifadə etmək üçün imkan olacaq. Və bilirsiniz ki, dinimizdə belə bir məsələ də var ki, ümumiyyətlə, torpaq müqəddəsdir. Şəhidliklə bağlı çox gözəl Quranda ayələr var ki, bunun da ən möhtəşəmlərindən biri də deyir ki, bəlhum əhyə,
Yani siz təsəvvür edin ki, şəhidlər ölü sayılmır Allah dərgahında. Yani bu da ona verilən dəyərdir və bir də bir hədisdə də buyurulduğu kimi, yani əgər düşmən hücum edərsə, bütün müsəlmanların orada vətəni müdafiə etməsi vacibdir. Yani bu baxımdan dinimiz torpağa bu qədər önəm verir. Yani biz, bəli, mədəniyyətimizin, mənəviyyatımızın özümüzün bir hissəsini itirmişdik. Yani Azərbaycan xalqı bütövlükdə özünü biraz naqis hiss edirdi, çatışmamazlıq hiss edirdi. Sanki bədəninin hansısa bir üzvü yoxdur. Və bu bizim üçün bir həm də şərəf məsələsidir. Cənab Prezident də qeyd etdi ki, o jurnalist sual verəndə təəssüf ki, onların baxışı ondan ibarətdir ki, orada yəqin neft var, qaz var, resurs. Amma Cənab Prezident bir məsələni xüsusi vurğuladı ki, bu milli qurur məsələsidir. Biz milli qururumuzu bərpa etdik. Biz ədaləti bərpa etdik. Hamısından vacib və bizim o müqəddəs məscidlərimizi, inanc yerlərimizi, ziyarətgahlarımızı, torpaqlarımızı, mədəniyyət abidələrimizi geri qaytardıq və aldıq. Sualın digər hissəsi ilə bağlı isə belə bir məşhur kəlam var ki, tarix təkrarlanır. Tarix o zaman təkrarlanır ki, insanlar ondan nəticə çıxartmırlar. Tarix boyu biz bir çox faciələr yaşamışıq. Yəni, bu birinci dəfə deyil. 19-cu əsrdən son 200 ildə 1905-ci ildən Kürəkçay müqabiləsi bağlanandan bu dövrə kimi biz ancaq torpaq itirmiş. Ancaq Ali Baş Komandanın rəhbərliyi ilə biz artıq torpaqlarımızı işğaldan azad etdi. Və bu baxımdan da bugün bizim hər bir gəncin üzərinə düşən vəzifə ondan ibarət ki, biz tariximizi yaxşı bilməliyik. Tariximizi dərindən öyrənməliyik və başımıza gələn faciələri, müsbətləri bilməliyik. Sovet dövründə bizə imkan vermədilər ki, biz 1905-1918-ci ildə başımıza gələnləri dəqiq və aydın şəkildə öyrənək. O dövrdə də ermənilər çoxlu qətləmlər törətmişdilər. Şamaxıda məscidi yandırmışdılar, Qubada, Şamaxıda, Bakıda çox dəhşət soyqırım hadisələri törətmişdilər. Qarabağın özündə ermənilər bunu dəfələrlə törətmişdilər və Azərbaycan xalqının başına bir çox müsbətləri gətirmişdilər. Ona görə biz tariximizi bilməliyik. İkinci, biz mənəvi dəyərlərimizdən çox möhkəm yapışmalıyıq. İndi bugün dünyada çox ciddi proseslər gedir. Bəzən də mənəviyyatsızlaşma cəhdlərini biz görürük. Ancaq maddiyyətin üzərində qurulması ilə bağlı zaman-zaman müxtəlif istiqamətlərdə bəzən bizim gənclərimiz də az da olsa təsirlərə məruz qalırlar. Biz mənəviyyatımızı qorumalıyıq. Adət-ənənələrimizi qorumalıyıq. Bu çox möhtəşəm bir hadisə oldu. Cənab Prezident Fəxri Xiyabana gedərək Ulu Öndərin qəbrini ziyarət etdi və belə bir kəlam işlətdi ki, mən xoşbəxtəm ki, atamın vəsiyyətini yerinə yetirdim. Yəni, biz əcdadlarımızın vəsiyyətini unutmamalıyıq, onların tövsiyələrini unutmamalıyıq. Azərbaycanın çox yüksək dəyərlər sistemi var. Mən xatir edirəm, bir dəfə bizə bir qonaq gəlmişdi, rayona getmişdi. Gəldi, gördüm, çox fikirlidir, soruşdum, dedi, sizin millət böyük millətdir. Dedim, nədir? Dedi, biz getdik, bir Qubanın bir kəndində gəzəndə hamı bizə salam verirdi, hamı bizə baş əyirdi, bizi çox ehtiramla yola saldılar. Biz bunu hər yerdə görə bilmirik. Yəni, böyük-kiçin yerinin bilməsi, ata-anıya münasibət, çünki bunlar bir-biri ilə bağlı məsələlərdir. Yəni, bizim kökümüz var, bizi güclü edən bizim dəyərlərimizdir. Əgər bu dəyərlər olmasa, biz güclü ola bilmərik. Bilirsiniz, Tanrı insanı ilə yaradıb ki, bu maddiyyat ruhaniyyətdən ikisi bir-birini tamamlamalıdır. Maddiyyat olsa, ruhaniyyət olmasa, bu da yenə axsıyır. Əksi olanda da yenə də bu baş verir. Ona görə biz tariximiz, mədəniyyətimizi yaxşı bilməliyik. Biz böyük bir xalqlıq. Zaman-zaman biz bu da həyata keçirilən siyasətlə bağlı olub ki, özümüzü tam düzgün dəyərləndirə bilməmişik. Amma bugün biz özümüz gördük ki, çox böyük xalqıq. Məsələn, bugün mənə ən çox müraciətlərdən biri ondan ibarətdir ki, xahiş edirəm, mənə kömək edin, mən cəbhəyə gedim, döyüşüm. Mən yaşaya bilmirəm. Yəni, bax, budur vətən sevgisi, dövlət sevgisi, vətən uğrunda döyüşmək.
Və bu baxımdan qeyd etdiyimiz kimi, yəni mənəviyyatımızı, əxlaqi dəyərlərimizi qorumalıyıq. Çünki bu bizim əsas kökümüzdür. Yəni kök olmasa, ağac üstə dura bilmədiyi kimi biz də uzun müddət gedə bilmərik. Bu məsələdə və eyni zamanda elmə biliyə üstünlük verməliyik. Yəni bugün dünyada ciddi proseslər gedir və müsəlman dünyası təəssüf ki, müəyyən tendensiyalarda geriyə gedir elm texnologiya sahəsində. İndi Türkiyədə, müəyyən ölkələrdə bir çox işlər gedir. Amma bu savadlı, bilikli olmaq, elmli olmaq da bu baxımdan xüsusi əhəmiyyət daşıyır. Dil bilmək bacarıqlarının gücləndirilməsidir. Çünki bugün biz xarici dildə bilərək öz həqiqətlərimizi təbliğ etmək üçün imkanlar əldə edirik. Çünki biz bilirik ki, Ermənistan uzun müddətdir Azərbaycana qarşı yalan təbliğatı aparır. Amma biz bu baxımdan da dil biliklərimizi gücləndirməliyik. Ümumiyyətlə, qərbdə gedən prosesləri öyrənməliyik, dünya görüşümüzü zənginləşdirməliyik. Və bu baxımdan, yəni həm tariximizi dərindən bilməli və eyni zamanda da müasirləşmə istiqamətində yeni tendensiyaların öyrənilməsi, onların tətbiqi istiqamətində də səylərimizi gücləndirməli. Çünki bugün bizim dünyamız çox sürətlə inkişaf edir, həddən artıq sürətlə inkişaf edir. Hər gün yeni texnologiyalar, yeni imkanlar, yeni nailiyyətlər və bunları öyrənib, bunları müsəlman ölkələrində tətbiq etmək, həyata keçirmək bizim inkişafımıza töhfə verən məsələlərdir. Amma burada o məsələni də biz qeyd etməliyik ki, biz mənəviyyat məsələsindən də, süzgəcindən də bir çox məsələləri keçirməliyik. Necə ki, bu Azərbaycanda bugün həyata keçirilir, bugünün gəncləri gələcəyin idarəçiləridir, gələcəyin liderlərdir. Onlar əgər güclü olmasalar, onlar əgər savadlı, bilikli olmasalar bizim üçün çox çətin olacaq. Bugün Azərbaycan Respublikasının prezidenti möhtərəm İlham Əliyev öz üzərinə düşən missiyanı layiqincə yerinə yetirdi. Bu siyasətin əsasını da ümummilli lider Heydər Əliyev qoymuşdu. İndən sonra gələn nəsil artıq bu siyasəti uğurla, yəni bu gündə davam etdirməlidir, yəni Ali Baş Komandanın ətrafında birləşməlidir. Bu birliyimizi və həmrəliyimizi davamlı olaraq qorumalıyıq. Və bu müharibə dövründə möhtəşəm birlik yaşadıq, həmrəlik yaşadıq və gördük ki, bu bizə nə qədər töhfə verdi. Və müharibədən sonraki dövrdə də bilavasitə birliyin, həmrəliyin gücləndirilməsi istiqamətində hamı çalışmalıdır ki, bizim birliyimiz qələbə çalsın. Çünki birlik olmayanda, həmrəlik olmayanda düşmən öz məqsədinə daha asan nail olur. Amma bu birlik, bərabərlik, həmrəlik bu səviyyədə olanda, möhtəşəm olanda qələbiyyət biz daha inamla gedə bilirik. İnşallah Allah dövlətimizin, vətənimizin bu zəfərini və müstəqilliyini iləl əbəd eləsin. Amin. Yəni, əbədi eləsin. Çox sağ olun, Ceyhun mənim. Sağ olun, təşrif sağ olun, uğurlar arzu edirəm. Çox sağ olun. Bəli, hörmətli izləyicilərimiz, dəyərli izləyicilərimiz, bugün müharibə əxlaqı və müharibənin cəmiyyətimizin mənəviyyatına oynadığı rol haqqında danışdıq. Qonağımız Azərbaycan Respublikası Milli Məclisinin üzvü hörmətli Ceyhun Məmmədov idi. Sizlərə əbədi zəfər arzusu ilə sağ olun deyirəm. Görüşmək ümidi ilə. Sağ olun.